İfadə azadlığı demokratik cəmiyyətin təməl daşlarından biridir. Geniş götürsək, ifadə azadlığı şifahi və yazılı nəql etmə, bədii ifadə, fərdlərin öz şəxsi zahiri görünüşünü seçmək, nümayiş, yürüş, toplandı keçirmək və təşkilatlanmaq kimi azadlıqları özünə daxil edir. Yəni sadəcə kitab, məqalə, esse, roman və hekayə yazmaq və dərj etmək deyil, həm də eyni zamanda rəsm çəkmək və ya heykəl düzəltmək, bir tamaşa qoymaq, müəyyən paltarı geyinmək, bir birlik və ya dərnək qurmaq da fərdi və ya kollektiv ifadə tərzlərindəndir. Hümanqa bul edilmiş bir düşüncəyə əsasən, ifadə azadlığı demokratiyanın ayrılmaz və əvəzolunmaz bir parçasıdır. Çünki ifadə azadlığı cəmiyyətdə fikir formalaşmasının və ictimai müzakirələrin mövcudluğunu mümkün edir. Fikirlər azad şəkildə dilə gətirilmədiyi bir cəmiyyətdə ictimai məsələlərlə bağlı dürüst məlumat almaq və fikir sahibi olmaq mümkün deyil. Eyni zamanda, bu halda nələrin cəmiyyətin xeyrinə olduğunu birlikdə müəyyən etmək imkanı verən bir müzakirə mühitini formalaşdırmaq da mümkün deyil. Demokratik cəmiyyətdə kimin haqlı və nəyin doğru olduğu ilə bağlı qərar verməyin yeganə legitim yolu tənqid və sorğu yolu ilə hamının hamiya nəzarət etməsidir. Bu da açıq ictimai müzakirədən keçir. Tənqid isə ancaq hər cür ifadənin azad olduğu yerdə mümkündür. İfadə azadlığı insanın özünü reallaşdırmasına, fərdin inkişafına xidmət edir. İnsanın özünü reallaşdırmasının birinci yolu onun özünü sərbəst şəkildə ifadə eda bilməsidir. İqtisadi mallarda olduğu kimi, fikir məhsullarında da rəqabətin olduğu bir bazara ehtiyac var. Fikirlər azad bazarda bir-biri ilə yarışmalıdır ki, həqiqət ortaya çıxsın. Əgər bu rəqabətə icazə verilirsə, doğru fikirlər nəticədə qalib gələcəkdir. Çünki fikirlərin bazarı sərfləri aşkar etmək bacarığına sahibdir və insanlar fikirlərin dəyərini özləri müəyyən edə bilər. Bu həm də insanlara hörmət etmək deməkdir. Bir fikri qadağan etmək o fikrin qarşısını almır. Çünki bir fikri qadağan etməklə onun rasionall şəkildə tənqid edilməsi və səhflərinin çıxarılması fürsətlərini də məhv etmiş olursunuz. Yəni qadağan edilmiş fikrə bir üstünlük verirsiniz. Onu bir növ toxunulmaz edirsiniz. Hətta həyatdan da bilirik ki, qadağan edilmək hətta qeyri-sağlam fikirlərə və onların sahiblərinə belə haqsız bir cazibədarlıq verir. Fikirlərin ifadəsini qadağan etmək praktiki olaraq da əlverişsizdir. Çünki qadağan edilmiş fikirlər ortadan qalxmır. Əksinə, özünü ifadə üçün başqa yollar tapır. Bu yolların ən ehtimal olanı və təhlükəlcisi də qeyri-dinc ifadə növlərinə meyllənməkdir. Bu baxımdan ifadənin qadağan olunması sadəcə faydasız deyil, həm də təhlükəlidir. İfadə azadlığının sərhədləri ilə bağlı fikirlər fərqlidir. Ənənəvi olaraq ancaq dinc ifadənin hüquqla qorunması, bunun əksinə isə zorakılığı təhrik və təşviq edən fikirlərin cəzalandırılması anlayışı mövcuddur. Məsəl üçün, bir çox ölkələrin qanunvericiliyində insanların irqi, dini, etnik köklərinə görə ictimaiyyət qarşısında təhqir edilməsi qadağan edilmişdir. İfadə azadlığını məhdudlaşdıran 2 əsas düşüncə var: fundamentalizm və humanizm. Fundamentalizm həqiqətin açıq və aydın olduğunu qəbul edir. Ona görə də bu düşüncəyə sahib olan insanlar müzakirəyə, tənqidə, müxalifətə, fikir ayrılıqlarına ehtiyac olmadığını inanırlar. Fundamentalist düşüncədə fikirlər düzgün və səf fikirlərə bölünür. Səf düşünənlər ictimai və siyasi prosestdən kənarlaşdırılır. Bu şəkildə fundamentalizm totalitarizmə yol açır. Humanizm düşüncəsi ifadə azadlığını belə açıqlayır. Heç kəsi incitmək, təhqir etmək olmaz. Sözlərlə də olsa başqalarını incitməyə haqqımız yoxdur. Ona görə, insanlara əziyyət verən, onlara incidən inanc və fikirləri, irqçılıq, dinə qarşı olmaq, cinsiyyətçilik və s. istisna edən bir sosial sistem qurmalıyıq. Özü özlüyündə xeyirxah bir düşüncə olsa da, humanizm yanaşmasının ifadəni məhdudlaşdırma baxımından ciddi yanlışlıqları var. Onlardan biri odur ki, düzgün olanı siyasi iqtidar müəyyən edir. Bütün bu mülahizələrdən sonra ifadə azadlığının sərhədləri məsələsində doğru bir fikrə gəlmək üçün bunu ciddi qəbul etməliyik. İncidən yaralayan, təcavüzkar və qatdar fikirlərin basdırılmasının zəruriliyini söylərkən, əslində mənim xoşuma gəlməyən və ya nifrət etdiyim fikirlər susdurulmalıdır düşünmək.